Azərbaycan Respublikası Müdafiə Nazirliyi cəbhədəki son vəziyyətlə bağlı məlumat yayıb. Məlumatda deyilir: Noyabrın 3-cü gün ərzində və 4-nə keçən gecə Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində, Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqeləri və yaşayış məntəqələrimizin müxtəlif atıcı silahlar, top və minafanlardan atəşə tutub. Döyüş əməliyyatları müxtəlif intensivliklə əsasən cəbhənin Tərtər, Ağdam, Xocavənd, Zəngilan və Qubadlı istiqamətlərində davam edib. Düşmən cəbhənin bəzi sahələrində şəxsi heyət və hərbi texnikada itkilər verərək geri çəkilməyə məcbur edilib. Sutka ərzində düşmənin xeyli sayda canlı qüvvəsi, 2 ədəd T-72 tankı, 3 ədəd D-30 topu, Zastava M-55 zenit qurğusu, 1 ədəd taktiki puası, 3 ədəd hərbi yük maşını məhv edilib və sıradan çıxarılıb. Hazırda qoşunlarımız əməliyyat şəraitinə nəzarət edir.